Salam, hörmətli tələbələr. Adım Orxan Quliyevdir. Bu günləri mən sizə test toplusu 94-2015-ci ildə həndəsə nişanlaşıb bölməsindən testlər edəcəm. Diqqətli olun. Sual birinci. Deməli, Y, B, C-ni tapın. Y, B, C. Biz bilirik ki, bura 90 dərəcədir. Bura yazıram 90 dərəcə. Bizdən soruşur Y, B, C bucağı. Yəni, bunun hamısı neçə olar? Biz bilirik ki, 40 buradır, 90 da buradır. Hamısını tapmaq üçün nə etməliyik? 40-ın üstündən 90 gələcək. Cavab eləyəcək 130 dərəcə. Növbəti nümunəmiz 4 nömrəli çalışmadır. Bucaq YM, N-i tapın. YMN. Deməli, YMN. Biz bilirik ki, bu işarə 90 dərəcə olduğunu bildirir. YMN, yəni bunun hamısı dəyər neçə olar? Təbii ki, yenə 90 üstünə 60 gələcək, cavab verəcək 150 dərəcə. Bu biri tərəfi o bir misallarda ola bilsin soruşdu. Buradan bu biri tərəfə gəl 150 dərəcədirsə, biz bilirik ki, hamısı neçə olmalıdır? 180. Təzən 180-dən 150-ni çıxıb bu biri tərəfi tapacaqdır. Hal-hazır ki, sualda cavabımız nədir? 150 dərəcədir. Biz bilirik ki, tutam ki, bura alfadır, bura betadır. Qonşu bucaqların cəmi nəyə bərabərdir? 180 dərəcəyə bərabərdir. Biraz məlumat verək. Bunlar qonşu bucaqlardır. Alfa, beta. Bunlar isə qarşı bucaqlar deyilir. Yəni, qarşı bucaqlar bir-birinə bərabərdir. Betadırsa burada beta olur, alfadırsa burada alfa olur. Qonşu bucaqların cəmi isə nə olur? 180 dərəcə olur. Növbəti nümunə. 5 nömrəli misal. Bir dənə düz bucaq çəkirik. A, B, C. Deyir, BD şüası. Bir dənə hər hansı bir şüası. Adını qoyub BD şüası. A, B, C düz bucağının 18-də 5 hissəsini təşkil edən A, B, D bucağını arayır. Yəni, bura opşu düz bucağın 18-də 5 hissəsidir. Yəni, bizim düz bucaq birliyi 90 dərəcə olduğuna görə onun 18-də 5 hissəsini tapıram. 5 qalır o 90, 18-də bölünür. 5 dəfə də 5-in nəyini? 25. Deməli, bu balaca yer neçə dərəcə oldu? 25 dərəcə oldu. Bizdən isə uşaqlar D, B, C-ni soruşur. D, B, C. Yəni, bu yanı soruşur. Biz bilirik hamısı 90 olduğuna görə bura bu x bucağını tapmaq üçün x-ə bərabər 90-dan çıxacaq nəyi? 25 dərəcəni. x-ə bərabər nə eləyəcək? 65 dərəcə. Cavab da bəlli. Davam edirik 6 nömrəli misal. NO şüası MNK açıq bucağından. Bir dənə açıq bucaq çəkək. MNK açıq bucağından. NO bir dənə hər hansı bir şüa çəkək. NO. Onun 18-də 5 hissəsini təşkil edən KNO ayırır. Yəni, bura açıq bucağın 18-də 5 hissəsi, 15-də 8 hissəsi. Biz bilə açıq bucağımızın 180 dərəcə olduğuna görə vururam. 15-də 8-də xıça gedir 12. 8-də 12-yə vuranda nə eləyir? 96 dərəcə. Deməli, bura oldu 96 dərəcə. Bizdən isə bu biri tərəfi soruşur. MNO bucağı. Biz bilirik, hamısı neçə oldu? 180. Bu balaca yeri tapmaq üçün alfanı. Alfa bucağı da bərabərdir hamısını. Yəni, 180 dərəcədən çıxıram nəyə? 96-cı cavab nə eləyir? 84 dərəcə. Cavabımız nə oldu? B bəndi. Növbəti nümunə 9 nömrəli misaldır. Uyğun tərəfləri paralel olan iki bucaqdan biri 50 dərəcə olarsa, ikinci bucağı tapın. Uyğun tərəflər paralel olan iki bucaq biri ya ikisi bir-birinə bərabər ya da cəmi nə olur? 180 dərəcəyə bərabər olur. Burada bir-birinə bərabər cavab olmağına görə deməli cəmi 180 dərəcə olmalıdır. Alfa plus beta bərabər nə olmalıdır? 180 dərəcə olmalıdır. Bucağın birini verib 50. 50 üstə gələk beta bərabər 180. Beta da bərabər 180-dən 50 çıxandına qalır 130 dərəcə. Deməli bucağımın biri 130-dur, biri isə nədir? 50-dir. Növbəti nümunə. 10 nömrəlidir. Uyğun tərəflər paralel olan iki bucaqdan birə 150 dərəcə olsa ikinci bucağı tap. Uyğun tərəflər paralel olan iki bucaq da eyni ilə ya bir-birinə bərabər olur, ya cəmi 180 dərəcəni verir. Bu iki bucaqdan biri 150 dərəcədirsə, deməli bunlardan biri neçə dərəcə olacaq? 30 dərəcə. Yəni alfa plus beta 180 dərəcə olduğu teoremi nəzərə alaraq
Və o biri bucağı isə neçə dərəcə götürəcəyik? 30 dərəcə, deməli 150 dərəcə. İkisi nə olmalıdır? 180 olmalıdır. Növbəti misal 11-dir. Fərqi 30 dərəcə olan qonşu bucaqlardan biri qonşu bucaqları tapır. Qonşu bucaqlar isə ki, özümüzdən bura bir alfa deyək, bura beta deyək. Hökumət deyir alfa minus beta neçə dərəcədir? 50 dərəcədir. Düzdürmü? Biz nə bilirik? Biz bilirik ki, bu ikisinin cəmi isə nədir? 180 dərəcəyə bərabərdir. Burada bir dənə mini sistem tənliyə mənə gəlir. Yəni, balaca sistem tənliyə. Tərəf-tərəfə toplayanda beta-lar gedir. Alfanın üstünə alfa gələndə nə edir? 2 alfa bərabər. 180 üstünə 50 gələndə cavab nə edir? 230. Alfa da bərabərdir. Hərfsiz tərəfə, məşə hərfin yandaşı rəqəmə bölsən. 232-yə böləndə nə edir? 115 dərəcə edir. Bucaqlardan biri 115-dirsə, o birisi neçə dərəcə olacaq? 180-dən də çıxırıq 115-i. Cavab nə edir? 65 dərəcə. Biri 65-dir, biri də 115-dir. Deməli, fərq 50 dərəcəni götürdüyümə görə cavab burada A bəndə oldu. 12-ci sual eləmişəm, uşaqlar 11-i yazıb. Eyni damız. O biri suallarda bunlarla eynidir, çalışın özünüz eləyin. Növbəti nümunə 19 nömrəli misaldır. Çəkirik. Bir bucağa qonşu olan, tutam ki, bir x bucağım var. Deyir, bu bucağa qonşu olan iki bucaq var. Yəni, bir y bucağıdır. Biz bilirik ki, bura y isə bunun qavandaşda nədir? Y, çünki qarşı bucaqlar bir-birinə bərabərdir. Bucağa qonşu olan iki bucağın cəmi 260-dır. Yazıram y plus y bərabərdir 260-a. 2y bərabərdir 260. Y-də neçə dərəcəymiş? 130 dərəcəymiş. Bura 130 deyir və o biri bucaq neçədir? X-də bərabərdir 180-dən çıxırıq 130-u. X-də bərabər neçə dərəcə edir? 50 dərəcə cavab B bəndidir. Növbəti nümunə 22-cidir. Qonşu bucaqları var. Biri o birindən 9 dəfə böyükdür. Deməli, biri 9x olacaq, biri də nə olacaq? X. Bunların biz birlik cəmi nəyə bərabərdir? 180-ə yazıram. 9x üstə gələk x bərabərdir 180. 10x bərabərdir 180. X də bərabərdir nəyə? 18-ə. Bucaqlardan biri 18-ə, o birisi nəsə olacaq? 180-dən çıxıram 18-i. Cavab verir 162 dərəcə. Deməli, biri 18-dir, biri 162 cavab Y bəndidir. 24 dərəcəli bucağım. 24 dərəcə misal edir ki, düz xəttin kəsişməsinə alınan bucaqlardan biri o birindən 20 dərəcə kiçikdir. Yəni, biri x isə uşaqlar, o bizə nə olacaq? X minus 20 dərəcə olacaq. Və ya birini x götürün, birini x plus 20 götürün, eynidir. Bunların cəmi bizi birlik nədir? 180 dərəcə. Yazıram, x üstə gələk x minus 20 bərabər 180-ə. 2x bərabər 100, minus 20 o tayı hoplananda nə olur? Plus olur. 180 üstə 20 gəndə nə edir? 200. X səbəbə nədir? 100. Bucağımın biri 100-ü sobrisi neyse olacaq? 180-dən də çıxıram. 100-ü elir 80 dərəcə. Orada deyir ki, bucaqların ən böyüyünü tapın. Təbii ki, ən böyük neyse olacaq? 100 dərəcə. Cavab B bəndidir. 100 dərəcə. Növbəti nümunə 26-dır. Deyir, beta çıxaq alfa 40 dərəcə olarsa, buradan alfanı tapın. Alfa bərabər sualışırız. Bunu verir hökumət. Biz bilirik ki, bu şəkildən belə duranların, yəni daxili bir tərəfli bucaqların cəmi nəyə bərabərdir? 180 dərəcə. Bizdə qayda var. Beta plus alfa bərabər nəyə? 180-ə. Min sistem tənliyi tərəf-tərəfə toplayanda alfalar getdi. Beta üstə gəlir, beta eləyir ki, beta bərabər 180 üstündə 40 gəndə 220-yə. Beta da bərabər 222-yə bərabər nəyə? 110 dərəcə. Beta 113 alfa neçədir? Alfa da bərabər 180-dən çıxıram 110-u. Alfa da bərabər neçə dərəcə eləyir? 70 dərəcə. Cavab C bəndi. Növbəti nümunə 28. Uyğun tərəflə paralel olan iki bucağın fərqi 18 dərəcədirsə, biz bilirik ki, uyğun tərəflə paralel olan iki bucaqlar ya bərabər olur, ya cəmi 180 olur. Alfa minus beta 18 dərəcədir deyir. Üzr istəyirəm, 18 dərəcədir. Biz də bilirik ki, bunların cəmi nəyə bərabərdir? 180 dərəcəyə bərabər. Tərəf-tərəfə toplayanda beta-lar gedir. 2 alfa bərabər, 180 son 8 yəndə 198. Alfa da bərabərdir, cavabı nə edir? 90
99 99 dərəcə deyil, böyük bucaqda. Biri 99, o birisi neçədir? 180-dən də təzədən 99 çıxanda qalır nə? 81. Bunlardan böyük bucaq təbii ki, neçə dərəcə olacaq? 99, yəni A bəndi. Növbəti nümunə 31. Demək ki, şəkildə deyir, bucaq 1, üstəgərək bucaq 2, üstəgərək bucaq 3, 250-dir. Biz bilirik ki, bunun hamısı necədir? 360-dır. Əgər bu üçünün cavabını, birin üstəgərək 2-nin üçün cavablarını deyir 250-sə, buranı tapmaq üçün x də bərabərdir. Hamısı neçə dərəcədir? 360-dan çıxıram nəyə? 250 dərəcəni. X də bərabərdir nəyə deyir? 110 dərəcə. Deməli, bucaq 4 nəyə bərabərmiş 110 dərəcəyə? Növbəti nümunə 32 nömrəli misal. Deməli, 2017 qəbuluna düşən sualdır. Üçüncü qruplara deyir, alfa minus beta tanı tapın. Demək ki, biz bilirik ki, qarşı bucaqlar bir-birinə nədir? Bərabər, düzdür mü? Deməli, beta nəyə bərabərdir? 30 dərəcəyə. Sonra alfanı tapmaq üçün baxıram ki, bucağımdan biri 30 dərəcədir. Bura neçə dərəcə qoyum ki, toplayanda 180 eləsin. Alfanı da tapmaq üçün 180-dən çıxıram 30-u. Alfa bucağı da nə elədi? 150 dərəcə. İndi deyir, alfadan beta-dan çıx. 150-dən çıxıram 30-u. Cavab nə elədi? 120 dərəcə. Yəni, bu bəndi. Növbəti nümunə 34-dür. İki qonşu bucaqlar var. Biri digərinin 80%-ini təşkil edir. Yəni, bura x isə, o birisi nə olacaq? X vuraq %80. Bunu da ixtisar eləyib. Belə yaza bilir. Biz bilirik, bu ikisinin cəmi nəyə bərabər? 180-ə yazıram. X üstəgələk. 8 ona bəndə nə ilə? 0,8x bərabər 180-ə. 1,8x bərabər 180-ə. X də bərabər 180-i böləm nəyə? 1,8-ə. Aşağıdan bir virgül çəkdiyimə görə yuxarı bir sıfır qoyuram. 18-lər getdi. X də bərabər nə edir? 100. Biri 100-dür, o birisi neçədir? 180-dən də çıxıram 100-ü. Cavab verir 80 dərəcə. Görə hökumət bizdən neçə dərəcəni istəyir? Kiçik bucağı tapın. Kiçik bucaq nədir? 80 dərəcə, yəni variant B bəndi. 36 nömrəli çalışma gəlir. Biz görürük ki, bura alfadır, 2 alfa, 3 alfa. Bunlar düz bucaq olduğuna görə. Deməli, bunların cəmi nəyə bərabərdir? 90-a. Yazaram alfa plus 2 alfa bərabərdir 90-a. 3 alfa bərabərdir 90-a. Çünki toplayan 3 alfa ilə alfa da nədir? 30 dərəcə. Düzdür mü? Bura 30-dur, bura 60-dır. Deməli, bura yazdım 30 dərəcə. Bura yazdım 60 dərəcə. Bura 30-dursa, bu qarşısındakı bucaq neçə olacaq? Qarşı bucaqla bir-birinə bərabərdir. Bura 30 olacaq. Biz bilirik ki, belə daxili bir tərəfli bucaqların cəmi nəyə bərabərdir? 180 dərəcə. Deməli, bura neçə qoyum ki, cəminin 180-ləsin? 150 dərəcə. Deməli, cavabımız nə oldu? 150 dərəcə, yəni Y bəndi. 38 nömrəli misal gəlir. Düz xətt üzərində A, B, C, D, Y nöqtələr verilmişdir. Alınmış şüaların sayı. Alınmış şüaların sayı belə bir düstur var. 2, 2 vuraq N. Yazıram 2 vuraq. Neçə nöqtə var? 1, 2, 3, 4, 5. Yəni 2 vuraq 5. 2-ni də 5-ə vurdum. Cavab nə elədi? 10. Növbəti nümunə 41. Uyğun tərəflər perpendikulyar olan bucaqlar 4-ün 5-ə nisbətdən böyük bucaqda. Biz bilirik ki, uyğun tərəflər perpendikulyar olan bucaqlar ya bir-birinə bərabər olur, ya da ki, cəmi 180 dərəcə olur. Fikir verir ki, burada 4x, 5x götürəndə, yəni fərqli bucaqlar olduğuna görə yazırıq belə 4x plus 5x bərabərdir neçə dərəcəyə? 180 dərəcəyə. 9x bərabərdir 180-ə. X də bərabərdir nəyə? 20-yə. 20 bizdə burada cavab deyil, əmsaldır. Yəni 4-ü bir dəfə 20-yə vuracağım, eləyəcək 80. 5-i 20-yə vuracağım, eləyəcək 100. Böyük bucaq təbii ki, neçə oldu? 100 dərəcə. Yəni B bəndi. Deməli, hörmətli tələbələr, əgər bəyəndinizsə like eləməyi unutmayın. Çalışın kanalıma abunə olun. Növbəti videoda görüşənə dək.